Necə məşuqdur ki bu? Heç nəyi yox, hər şey var. Elə bir məqsəd üçün axtarır o sevgili yar. Tapa bilmək üçün əgər hüsnünə layiq kimisə, gəzərək dönməyəcək hər nə qədər tapsa azar. Tab edib dözməlidir. Aşiq ola hər kimə yar, yəni bu eşq odudur, dadmış onu bülbülzar. Çünki gülzar görəndən alışıb eşq oduna, pərt edibdi onu axırda qızıl gül, gülü xar. Bülbül o gündən olub, şair onu vəsf eləmiş, durmadan həsr eləyib, şəninə hər gün əşbar. Sən də bülbül kimi ceyhun, yarvı vəsf elə ki, deməsinlər ki, bezib, nəfsinə çəkmişdi hasar.